2 sot torpaq sahəsində Kubcalı yeni bir 4 otaqlı həyət evi satışa çıxıb. Zəhmət olmasa videoya sonadək baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Qarşısında eyvanı da var. Sağ tərəfdən evin arxa hissəsinə, sol tərəfdən zirzəmi hissəsinə keçid var. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Qoşqoroğlu servisə yaxın məsafədədir. Ətrafı da yaşayışdır. Sənəd həm evin, həm torpağın kubcasıdır. İpoteka üçün də yararlıdır. Daxili kredi yoxdur. Həyətə bir maşın rahatlıqla daxil olur. Zirzəmisində də ayaq üstə gəzmək mümkündür. Yəni gördüyünüz kimi hündür evdir. Dəhliz, dəhlizdən otaqlara paylanılır. Tavan hündürlüyü 3,10-dur. Sağ tərəfdə mətbəx yerləşir. Pəncərəsi həyətə baxır və eyvana da çıxışı var. Sağda bir otaq. Pərdələri də asılıb. İkinci yataq otağı. Üçüncü otaq. Hamam və sanitar qovşaq ikisi birlikdə, yeri də istipoldur. Və girişdə sol tərəfdə isə qonaq otağı. Evin qiyməti 96 min manat, sənəd kubcadır. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. Qoşqoroğlu servisə və İslam mərasim evinə yaxın məsafədədir. Sənədləri də qeyd etdiyim kimi qaydasındadır. Qiymət 96 min manat. Bu və ya digər elanlar üçün videonu bəyənib kanalımıza abunə olmağı unutmayın. Əlavə suallarınız üçün də nömrə ilə əlaqə saxlaya bilərsiniz.